özü təqdim edir. Salam əleyküm. Mən Cəlilov Ruslan Rəhimoğlu. Deməli mən bildirdiyimə görə mən bildirdiyimlə bildirirəm ki, bildirdiyim kimi ki, Dövlət Neft Şirkətinin bütün qanunsuz əməllərini necə ki mənim başıma oynatıblar, bugünkü gündə bütün haqsız əməlləri ilə də onlar adi vətəndaşlar, veteranlar, müharibəliləri, jurnalistlərə qarşı necə dəfələrlə ediblər, yenə də həmin öz qara çirkin əməllərini davam etdirirlər. Bax, mən sizə sübut olaraq gətirmişəm bu əraziyə tam hüquqi məsuliyyətlə də deyirəm ki, yəni ki, hüquqi məsuliyyət daşımağa da lazımdır. Bu ərazi, bax, bu Dövlət Neft Şirkətinin balansında olan ərazidir. Bax, görürsünüz, hamısı zaborlanmış, hamı da araşdırılsın. Kimin kimin evidir, evlərin içinin proyektinə qədər, rəis heyətinin içinin proyektinə qədər, Rəşad Əliyevin evinin içi, Rəşad Əliyevin evinin içi, o qısa Elnurun evinin içi, Rafətin evinin içi, nə bilim, daha o qədər 50 min adam var orada, baxın. Orada kimlərin ki evləri var orada, komanda rəislərinin evi var, Raminin evi var orada, Rahib Qəmbərovun qardaşının evi var orada, Rahibin evi var orada, nə bilim, orada çox adamın evi var orada, yəni idarə heyətində işləyən komanda rəisi, hansılar ki hər ay, hər ayın biri, ikisi idarədə iclas olunur, hamı 10 min dollar pas var, hamı gətirib 10 min dollar pul verir. Kimə verirlər? Rəşad Əliyevə, kolleqada, çeliz öz mavinlərin əliyinəli, mavinlər yox, orada pul yığanları var da, müəyyən pul yığan adamlar var orada, onların əliyinə pullar yığılır kolleqada. Yəni kim ki Rəşadla tam sıx münasibətdə olan adamlar var. Bu ərazilərdir, evin proyektinə qədər, içinin proyektinə qədər deyim, tualeti harada yerləşir, yataq otağı harada yerləşir, qapının girişi hardadır, baxın çənin qoyulması hardadır. Yəni hamısını deyib sübut olaraq onun evin içinə qədər görsədə bilər. Çünki mən kiməm ki, mən o evin içində olmuşam. Yəni o evin tikilməsində yəni olmuşam. Biz elə bilmişik ki, qanunu evlərdir hamısı. Akasa sonradan baxın, yolumuz sağ tərəfə baxın. Burada hamısı kaçalqalardır. Sağ tərəf, sol tərəf, hamısı kaçalqadır. Arxa tərəfləri var, arxa tərəflər hamısı kaçalqalardır. Arxa tərəflər hamısı kaçalqadır. O tərəfdə hamısı kaçalqadır. Bax, o başda. Ya, indi bu olmaz axı. Bəs bu niyə tikirlər bunlar, nəyə görə tikirlər? Onlara olmaz, başqalarına olmaz, bunlar olar. Bunlar özlərinə şəhərci yaradıblar. Bilirsiniz, mən bu neçə vaxtı, 5 aydır bu qanunsuzluqla mübarizə aparıram. Tək başına düşmüşəm bu qanunsuzluğuna. Çünki mənim başıma oyun açdılar. Necə oynaşdılar, mənə qarşı olan haqsızlıq olaraq mən iş tələb eləmişəm də, mən nə demişəm, deməmişəm ki, mənə bu villadan birini verin, mənə bu torpaqdan verin. Mən 11 il haqq təmiz, saf işləmişəm, o uşağıma 1 qram haram pul yetizdirməmişəm. Onda hamısında da bilirəm, iştirak edirəm, buna görə bilirəm. Orada bayındasız, biz gələndə gördünüz də, polis də buranı mühafizə edir, bu ərazini, bu ərazini Neft Şirkətinin əməkdaşları da mühafizə edir. Ancaq mənim Ruslan Cəlilov saytıma girib baxa bilərsiniz, orada YouTube saytıma. Orada mən bunu polis mühafizəni qapıya qoymuşdular. O mühafizəyə görə, o mühafizəni də baş ağramışdı. Rəşad Əliyevin də mən bildiyimə görə ora-bura dartıb başını ağır, çox ağratmışlar. Ondan sonra ləğv elədilər, hə? Ondan sonra, hə, yox, ləğv eləməyiblər. Burada mühafizə fırlanır, bunu ləğv eləyə bilməzlər. Yox, yəni qapının ağzını artıq durmur. Yox, qapının ağzını, yox, indi pikapda fırlanırlar. Pikaplarda fırlanırlar, Mitsubishi pikaplarda. Onlar mühafizə edirlər ərazini. Yəni əsas məntiq odur ki, bu ərazi, bugünkü gün bu ərazi balanslı olan ərazidir. Amma versinlər buna əlillərə də, qoy tiksinlər əlillər. Əlillər bizim üçün, bizim balalarımızsın çalışıblar da. Bu həyatda bugünkü gün biz burada rahat gəziriksə, bu əlillərin zəhməti var da. Onu işıqlandıran bizim jurnalistlərimizin zəhməti var. Onlar gələ basaq, bunu birini döydüz, İdraki Abbasov, oradan bir dənə birin var idi. Onu da döydüz, Emin nə bilim, hansı jurnalist idi. Onu da, bu dəfə də bu iki dənə jurnalisti basın döyün, bunları döyün. Sonra da, yox, indi biliyorsun, məni basın döyün, mənə təziklər, məni hədəliyirlər, məni aləmim Saskov bizdə mənə torba tikir. Olmaz axı belə. Yəni sizin artıq, belə deyək də, canınız, güvəncəviz və həbs təhlükəviz yaranmağa başlayır. Yox, ya, məndə çoxdan yaranıb. Mən bunu demişəm, mən bunu öz... YouTube-da da deyirəm, canlıya da çıxmışam ki, mən bugünkü gün Azərbaycanda mənə qarşı olunan təziklər Rəşad Əliyev tərəfindən və onun quldur dəstəsi, o xüsusi mühafizə, xüsusi xidmət orqanlarının əlləri ilə torba tikməkmi, bu o vaxt yaxşı işləyən idisə bunu MTN-də saxlayardı. Bunu MTN-dən qovlanmışdı, özü də ağır maddələrlə. Bunun atası qədim
Rəşad Qədimov, Əliyev Qədim. Qədim Naxçıvanda Vayan şeyin Naxçıvan Torqun rəisi olub. Rəşad Əliyevin atası. Qədim kişi. Qədim kişi nəyib? Öz Vayan Torqda yiyinti ilə 10 il iş aldı. Öz şeyini nə donadı? Öz buğaltırını, qadını 10 il sroka göndərdi, türməyə göndərdi. Özü 2 ildən sonra çıxdı türmədən. Bu yaxşı, bunu araşdırın da. Bunun atası türəmişik olub. Dövlətin əmlakını yeyib. Bugünkü gün bu özü dövlətin əmlakını yeyir. Özünə villalar tikir, özünə evlər tikir, özünə şeylər xısıda şeydə nə donadı? Xaçmazda özünə şeylər tikib donuz saxlayır, nə bilim inək saxlayır, nə bilim qoyun saxlayır. Özünə kənd təsərrüfatı yaradır, xaricdən inəklər gətirir, hələsi 5000 manatda. Bunun hamısını yəni rüşvətən edir deyirsiniz. Və yox, harda mən onun pulu, hardan da onun pulu. O da mənimlə bərabər işləyir də. 2005-dən mən işləyirəm, o işləyir, 2008-də mən gəlmişəm. Və yaxşı, mən bu pulu qazana bilməmişəm, mən də rəis olmuşam da. Mən onun tabiçisində olsam, mən gətirib ona pul verməli idim, düzdürəm. Mən buna gətirib pul verməmişəm ki. Mən buna gətirib pul verməli idim, özüm də orada yeməli idim. Mən buna pul verməmişəm. Bu nətər oldu ya, bu tikli mən qaldım ağac. Ona görə də xahiş edirəm, araşdırın. Yəni mən deyirəmsə, mən kimi heç kimi də nə şərləyirəm, nə kiməsə böhtən atıram. Mən sırf dediyim şey, mən Rövnək Abdullayevla nə problemim var, nə Rövnək Abdullayevla bağlı mənim iddiam var. Mən problemim Rəşad Əliyevlədir, çünki mənim işdən çıxardam. Bir də Xalıq müəllim var. Baxmayaraq ki, o mənim yerimdir, bugünkü gün Xalıq vitse-prezidentdir. Rəşadın bütün himayədarlıq eləyən şirkət üzrə, Xalıq müəllim, çünki kadr üzrə vitse-prezident Xalıq müəllimdir. Və bizim birbaşa kurator Xalıq müəllim. Birbaşa da bütün problemləri Xalıq müəllim ötbaşı eləyir Rəşadın. Yəni bugünkü gün araşdırın da... Yaxşı, bir şey soruşum sizdən. Rəşad Əliyevin saydığınız dediyi cinayətləri ilə bağlı hansı mühafizə orqanlarından kömək istəyirsiniz? Mən istəmirəm, yox, mən yazmışam. Bütün cinayətlərlə bağlı prezident aparatına da yazmışam. Vericilərə yazmışam, vericilər heç bir şey eləmir, tərpənmir ki, deyirəm, mən burada mən işlədiyim dövrdə haqsızlıqlar olur idman zalında. Dövlət başçısı deyib ki, idman zalına, idmandan hamı faydalansın pulsuz. Onlar deyirlər, yox, pul yığılmalıdır. Mən ona etiraz eləmişəm, mənim bugünkü üçün çörəksiz qalmışam. Mən etiraz eləməsəm, mənim dişləyirdim, mən müdür idim, mənim həbs idi, həbs idi, mənim işləyirdim. Mən də gələk başımı salıb aşağı, gəldim ki, yox, mən elə işləyirəm. Mən elə pul alacam, pul verəcəm, hər şey. Mən pulu vermək istəmirəm, pul almaq istəmirəm. Birim beli qırıldı, birim qolu qırıldı. Prokurorluq çəkəndə məni buradan ki, bunlar hardan gəliblər, düşürlər, bu zal təyinatı üzrə işləmir. Mən nədir mənə, deməliyəm, mən pul alıram bunlardan. Mən ona görə dedim ki, mən nik görm, mən o şeydə iştirak eləmək istəmirəm. Mənə bugünkü gün qoydular ortalıqda. Bir şey də soruşum, siz ötən gün bildirdiniz ki, şəxsi söhbət zamanı, bildirdiniz ki, daxili təhqiqatda onların cinayət alətləri var. O var, prostuşkalar, daxili təhqiqat xaricdən gətirib. Rəşad Əliyev deyirəm, xüsusi xidmət orqanlarının bir əməkdaşı var, cənab generaldır. Və o ilə onun əlaqəsi var. Xahiş, mən o adamın adını çəkmək istəmirəm. Çünki o adam istəmirəm, çünki çox, mən özüm hörmət elədiyim adamdır. Ancaq o adam Rəşada kömək edirsə, çox xahiş edirəm, yəni Rəşada heç kim kömək eləməsin. Çünki Rəşad bugünkü gün polislə işini həll eləyir, hansısa mavinin əliyinə. O dünənə qədər polisin iş polislə məsələsini həll eləyirdi hansısa adama görə. Nə bilim, vergi ilə həll eləyir öz işini kimə görəsə. Plan kəslə problemi olur, o hər adamdan istifadə edir. Necə ki, mənə kimi idmanızlardan, 55 nəfə şəxsiyyətdən, suç təyinatlardan istifadə elədi. Hamısını qoydu çöllərdə, sildi yaddaşlardan bu şeyi. Allah bu şeyi yerdə qoymaz. Axı, görsünüz, yenə yaddaşdan silinsənsə, yenə təzələndi bunlar. Var mı onların kabinetində cinayət alətləri? Var, var. Onlarda deməli, prasuşkalar var, mikrofonlar var, kameralar var, gizli kameralar köynələrdə hansı ki, onlar ancaq məxsuslar, yəni xüsusi xidmət orqanlarına. Bu daxil təhqiqat kimdir? Onlar cinayət araşdırandılar, yox. Olan ki, ancaq nə dərdi? Kimisə tutdular, pul aldılar. Mən demişəm axı, o pulu mən alıb verirdim onlara. Mən özüm şəxsən. O adamlar baxırsa, o adamlar özləri də çıxıb bizdən əlaqə saxlaya bilərlər. Yəni mən o şeyləri etiraf eləmişəm. Mən yazmışam ölkə başçısına, xanıma, cənab xanım, Mehriban xanımıza, vilayət cənab Vinayət Eyvazova. Ondan qabaq cənab Ramil Yusubova yazmışam ki, xahiş edirəm, kömək edin, bu cinayətlər baş verir və ona görə mənə təqib eləyirlər. Yəni mənə hədələyirlər, mənə
Bugünkü gündə mənə Ceynəbatan rayon qəsəbə sahə rəisi bugünkü mənə birbaşa təhlükə şeyinə götürüb. Yığır yanına əməliyyatçıları, gəlir mən tərəfə, başlayır məndən torba çikməyə, mənə deyirsən, müqeyt ol, sənə mən tədbirimi görəcəm, mən sənə qoyacam içəri, nəm, necə, nəm, mən sözün düzünü demişəm. Bunların bütün alətləri var, daxil təqqatda olan, bir dənə yoxluyun da araşdırın, o qədər adam var, mən kiməm ki, mən durum araşdırım. Mən deyirəmsə, araşdırın, yoxdursa mənə cəzalandırın. Bax, bu turbadır, turbanın böyründə, bax, Temur. Turbanın böyründə bu evlər, dedim ev 9-10 dənə villa. Bax, bu həmən villalardır, bax. Bax, bu həmən villalardır, bax. Temur, bax, bu kəmərə bax. Görsən, neft şirkətinin, bu da neftin zaborudur. Bax, bu kəmərdir, bax, bu evlərə bax, Temur. Görürsən, bax, bu evlər hamısı neft şirkətinin evləridir. Bax, bu Rəşad Əliyevin bu evlərdən bada verdiyi, Vasif Mavinini bada verib, Niyazi müəllimi bada verib, departamentin rəisini bada verib. Bax, bu evlər bax. Bu villalar, bu villalar. Rəşad Əliyevin Sokarla Sokarda öz mavini olan kəmərin böyründə baxın. Məsafə 50 metr olmalıdır. Burada heç 10 metrə məsafə yoxdur. Bu villalara görə düz Eymal Zavodun böyründə. Bu villalara görə Rəşad Əliyevin mavinini bada verdi. Dedi güya mavinin xəbəri var. Bunun güya xəbəri yoxdur. Pulla tutulmuşdular. Dedim 200 min. Baba bu söhbət idi. 200 min pul.